Sosial şəbəkələr hamam otağındakı həyatımızın hər küncünə yol tapıb. Media sayəsində demək olar kimsənin gizli sirri qalmayıb. Hər yerdə və hər anın paylaşan ulduzlar fanatlarını da dallarıca sürüyərək gündə bir trend yaradır. Məşhurların vannadakı görüntülərini çox görmüşük. Tualet düzgülərindən çəkilən şəkillər də bizi daha təcrübləndirmir. Bundan artıq nə ola bilər deyə düşündüyümüz an unitazla şəkil çəkdirən ulduzlar bizləri şoka salmağı bacardı. Angelina Jolie'nin illər öncə ayaq yolunda paylaşdığı fotonu xatırladan bu yeni trendə bir çox məşhurlar qoşulub. Big Az Minet.com-a istinadən oxuculara onların tualet pozlarını təqdim edir.